Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Yeni Romanı qəsəbəsində Pətək Marketə və mərkəzi yola yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonra dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunur. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Yerdən 6 daş kürsülü və qoşadaşdır. Qaz, su, ışıq daimidir. Kombi xətləri çəkilib. Ətraf tam yaşayışdır. Evin girişində əlavə olaraq 2 dənə 2 otaqlı ev var. Alıb kiraya verməkdə mümkündür. Daxil olduğu ilə buraya evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə mətbəx yerləşir, pəncərə səyətə baxır. Sağ tərəfdə bir yataq otağı. İkinci otaq. Dəhlizin sonunda sağda qonaq otağı yerləşir. Və burada üçüncü yataq otağı. Dəhlizdən solda isə hamam və sanitar qovşaq ikisi birlikdə. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Yeni Romanı qəsəbəsində Pətək Marketə və mərkəzi yola yaxın məsafədə 2 sotda 4 otaq həyət ev satılır. Evin giriş hissəsində əlavə olaraq 2 dənə 2 otaqlı ev də var. Yəni istəyə uyğun olaraq onları da almaq mümkündür. Qiyməti 65 min manat. Tək bu evin qiyməti 65 min manatdır. 2 otaqların qiyməti əlavə qeyd olunub. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.